Allah xoşbəxt eləsin. Allah xoşbəxt eləsin. Belə subaylarınız olsun, o bir olanlarınız olsun. Yadyanlardan olsunlar. Çox sağ olun, çox sağ olun. Amin Allah. Keçin, keçin. Yəni keçin. Axşamınız xeyir olsun. Axşamınız xoş gəlmiş. Keçin, içəri keçin. Ey yoxdur. İçəri keçin. Görüşərik. Hə, heç olmaz. Mən yıxılaram. Mağrıya. İçəri keçin, keçin. Keçin, keçin. El keçin, keçin. O gün olsun, o bizim balalarından. Amin Allah. Amin Allah. Keçin, keçin. Hoş gelmişsiniz. Keçin. Keçin, keçin. Allah Teala bütün subaylara qismət etsin. Bütün oğullara qismət etsin. Bütün oğlan evinə, bu cür qız evinə xonçalar gəlsin. Allah hər günümüzə min şükürlər olsun. Allah hər birimizə kömək olsun. Siz də hamınız xoş gəlmişsiniz. Biraz xeyir dua verin gəlsələrə. Sağ salamat götürüb gələsin. O gün olsun, bizi balalarından görəsin. Amin Allah. Siz hamınız subaylarınızdan görəsiniz. Allah sizə də can sağlığı versin. Allah sizə böyüklükdə nəsib eləməsin. Çox sağ olun, sağ olun. Möşizan eləyin. Çox sağ ol. Biraz tünd eləyərdin də. Yaxşıdır. Vahidə də qoy. Qızıl güldən şey elə var, amma salındı içinə. İçin. Amma o Məkkə güldü, o nə bilim qızıl güldü, o mixəkdi. Mən əslində onları qatışdırıb çaynikdə dəmləyirəm. Hə, çaynikdə. Hə, çox adam üzüzü çəkmirəm. Çox adam şey sevmir ona görə. Bunu da qoyub bura. Ay, sağ tərəfən, nəvə bir tərəfə. Nəvə şirin şeymiş. Görək də, indi bizim də başımıza gəlsin, görək də. İnşallah, inşallah. Bir il keçər, alarsınız. İnşallah. Sağ əliniz başımıza. Emin, Cunay, bir tərəfə, nəvə bir tərəfə. İnşallah, inşallah. Gözəl şeydir, şirin şeydir. Vallahi. Bir də mənə nə deməyə var ki, səhər-səhər durub, nənəciyim. Ay Allah. Allah sizə də qismət eləsin. Amin Allah. Mən əslində qız uşağı çox sevirəm. Qız uşağı şirin olur. Qız yoxdur necə mən. Hə, amma indi istəyirik oğlan olsun inşallah Allah. Hə. Əsas Allah nə verər? Allah sizə çatsın. Hə, yoldaşımın adını qoymağa. Nə olursa olsun, əl ayağı düz olsun, sap sağlam olsun. Amma Allah əməli salih övlad olsun. Amin. Amin. Xeyirli övlad olsun. Allah amin Allah. Sevindirsin, hələ əkiz olsun, bir oğlan, bir qız olsun, daha da qalmasın. Amin Allah. Amin Allah. Bu şeydir vallahi. Nəvə. Allah bütün nəvələrə hər kəsə qismət eləsin. Bütün yorğunluqlar filan o nəvəyinə çıxacaq. İnşallah, vallahi, inşallah. Bütün analar balalarından görsün. Amin, amin, amin. Hamı deyir ki, yəni sözün gəlişi demirik də, elə nəvə həqiqətən şirindir. Şirindir, çox, çox, çox. Biz görməmişik deyə bizə gəldik. İnşallah şirindir. İkimizin də ikimiz olacaq. Bir əlbəbək gülbəbək tutasınız inşallah Allah. İnşallah, inşallah. Çünki nəvə gözəl şeydir. Əsas odur ki, bir-birlərini başa düşsünlər, yaxşı dolansınlar, mehriban olsunlar, dalınca da əvə gəlir. Önəmli olan odur, düzdür. Mənim yanımdakı oğlum da 6 ildən sonra olub. 6 ildən sonra oldu. İnan Allaha da qızımız da yox. Qızdı, hə. Qızdı, Allah saxlasın. İnan Allaha əldən ələ düşmürdü. Qız uşağı ümumiyyətlə şirin olur. Bazılarımda oğlan, qardaşlarımda oğlan, məndə oğlan, hamımız heç kimdə qız yoxdur. Bu qız əldən ələ gəzirdi. Hə, maşallah, Allah saxlasın. Maşallah, indi maşallah 17 yaşı var. Maşallah. Salam aleykum xanımlar, hər vaxtınız xeyirli, uğurlu olsun, xoş gördük sizləri. Necəsiniz, gözəl xanımlar, dəyərli xanımlar, xanımlar deməli dünən axşam oğlum üçün bəyxonçası gətirdilər, bugün ayın 1-idir, dünən 31-i gecə gətirdilər. Hər günümüzə şükürlər olsun, hər halımıza şükürlər olsun. Hər zonanın, hər yerin, hər bölgənin öz adət-ənənələri var. Adət-ənənə nədir xanımlar? Bəzi xanımlar yazmışdılar, rəylərdə oxudum ki, adət-ənənələrdən danışın. İndi qısa danışacağam.
fikirlərimi tamamlaya bilim videonun sonlanana qədər. Xanımlar, adət-ənənə əslində əsli kökü olmayan bir şeydir. Yəni, adət-ənənəni biz insanlar özümüz uydururuq, belə deyək. Ancaq Peyğəmbər Səlavatullahdan hədis var. Peyğəmbər Səlavatullah buyurub ki, gözəl adətləri davam etdirə bilərsiniz. Əgər orada yəni pis bir şey yoxdursa, gözəl bir şey varsa, insanlara xoş təsir edirsə, xoş əhval-ruhiyyə bəxş edirsə, yəni onları davam etdirə bilərsiniz. Nəyə görə əsli kök olmayan bir şeydir adət-ənənə? Çünki onu biz özümüzdən, belə deyək də, özümüzdən yaradırıq. Əgər diqqət edirsinizsə, hər rayonun özünün adəti var. Hər ölkənin özünün adəti var. Bu təkcə toy nişan, yəni məsələlərinə, mövzularına aid deyil, xanımlar. Bu geyim tərzinə də aiddir. Məsələn, bu ölkədə olan bir dəb başqa ölkədə dəb deyil. Və yəni başa düşdünüz nə demək istəyirəm. Hər rayonun, hər zonanın özünə məxsus adətləri var. Yəni, gözəldir adət, çox adətlə ayaqlaşmağın da mən tərəfdarı deyiləm. Mən gücüm çatan yerə qədər, yəni adətlə ayaqlaşıram. Əgər gücüm çatmırsa, yəni belə deyək də, özümü çox da əziyyətə salmıram, türklərmişən zorlamıram özümü. Yəni, düşünmürəm də ki, kimsə nəsə deyər. Mən özümə xoş olan şeyləri edirəm və gücüm çatan yerə qədər olanları edirəm. Məsələn, mən gəlinimə cihizliklər verdim. Çox xanımlar dedilər ki, bu adət deyil. Bəli, adət deyil. Mənim qızım olmadığı üçün, içimdən gəldiyi üçün etdim. İnşallah digər gəlinlərimə də edəcəm. Məsələn, xanımlar gördülər, hansı xanımların ki, xoşuna gəldi. Onlar da yazıblar ki, biz oğlumuz üçün edəcəyik. Gəlinimizə belə cihizlər inşallah verəcəyik. Oğlumuz üçün bu cür gəlinə təzə aldığımız yəni geyimlər ki var, yəni oğlumuz üçün də alacağı artıq bu adətə çevrilir. Bu adət budur xanımlar. Tutaq ki, məndə gördünüz, götürdünüz. Ola bilsin, mən başqa bir şey kimdəsə görürəm, xoşuma gəlir, götürürəm. Adət budur. Yəni, adət o demək deyil ki, mütləq etməlisən. Yəni, mənim düşüncəm odur. Mən, yəni, gücüm çatan yerə qədər düz də əziyyət çəkirik, biraz özümüzü zorluyuruq, amma o qədər də yəni dərinə mən getmirəm ki, kimsə bunu edib mütləq mən də etməliyəm. Bax belə xanımlar, Allah Taala bütün evlərə toy nişan qismət etsin, bütün qız anaları bəylərimizə, oğlanlara xonça göndərsinlər, bəli xonçaları, qız anaları da oğlan evinə, o qız anaları oğlan evinə, oğlan anaları da qız evinə xonçalar tutsunlar. Gözəl hisslərdir, gözəl duyğulardır xanımlar. Bunlar da gəlinimin anası yenə gücü çatandan gətirib, gündəlik istifadə etmək üçün dəsmallar, can dəsmalı, sonra digəri çarpayı üçün örtüyüydü. Dedim elə onları da sizlərə göstərim. Bunu elə mən gördüm xanımlar, yəqin ki, cihizlik mağazadır. Görürsünüz, paketin üzərində elə yazılıb. Dəsmallardır, can dəsmallardır gündəli istifadə etmək üçün. Sağ olsun. Uşaqlarımız ağıllı olsun. Hər bir, hamımızın uşağı, anaların qədrini bilsinlər. Bir-biri ilə bir məsəl var, deyir, bir-biri ilə yaxşı olsunlar, heç bizi yada salmasınlar. Xoşbəxt olsunlar, vallahi heç bizi yada salmasınlar. Bunlar da xanımları gəlinimin anası alıb, qudam alıb, bunu deməli, bəy üçün, qırmızılarda, gəlin üçün, qız üçün, göylərdə mənim oğlum üçün. Sağ olsun, pay çox olsun. Ana belədir də. Nəyə çatmır istər mən tərəfdən, istər qudam tərəfdən. İnşallah ki, çatmayanlarını da bir-bir alacağıq. Allah da Allah sağ can versin bizə. İnşallah, hər şey yaxşı olacaq. Ən önəmli olan can sağlığıdır. Ondan sonra insanların bir-biri ilə yəni, uyğun olmasıdır. Dünyaya baxışı, düşüncələri, həyata baxışı. Önəmli olan bunlardır. Bir-birinə inam olsun, inam olan yerdə, güvən olan yerdə, hörmət olan yerdə sevgi də yaranır. O cür, yəni, şəraitdə yaranan sevgi daha güclü olur. Ancaq
insanlar var ki, məsəl üçün, bir-birini çox sevirlər, oğlanlar, qızlar var, bir-birini çox sevirlər, ancaq hörmət olmadığı üçün, saygı olmadığı üçün, bir-birinə inam olmadığı üçün, necə deyərlər, deyir, inam, güvən olmayan yerdə, saygı olmayan yerdə, sevgidə quş olub uçub gedər. Ancaq inam olan yerdə, hörmət olan yerdə olmayan sevgi də yaranır. İnanın, xanımlar, bunlar yəni sözün gəlişi demirəm, yəni öz həyatımda da bunları görmüşəm. Mən öz yoldaşımla, belə deyək, görücü sulu ilə evlənmişik, mənim baldızım məni görüb, bəyənib, sonra qardaşını təbii ki, göstərib. Belə də, yəni, böyüklərin məsləhəti ilə biz evlənmişik, ancaq mənə elə gəlir ki, heç məndən dünyada mutlu qadın olmayıb, mənim yoldaşımdan da dünyada yaxşı insan olmayıb. Yəni, bunu... Öz həyat təcrübəmlə sizlərə deyirəm ki, gündəlik münasibətdən yaranan sevgi daha güclü olur. Sağ olsun qudam da alıb, hər bir şey alıb. Dedim, xanımlara maraqlılar, ona görə göstərirəm xanımlar. Subay oğlu olan analar var, nə bilim, subay qızı olan analar var, baxırlar, görürlər, götürürlər. Şəxsən mən özüm də çox yerdə nəyəsə baxıram, görürəm, götürürəm, deyirəm nə yaxşı. Çox şey hələ indi öyrənirəm, deyirəm inşallah ikinci oğlumda babuları bilmirdim, edərəm. Ona görə də yəni düşündüm maraqlı olar, belə göstərirəm sizlər üçün. Xonçaları xanımlar geri verməli, ona görə elə həqiqətən də boşaldıram. Elə axşamdan xonçaları biz geri göndərdik. Nə alıb sağ olsun, Allah kömək olsun. Allah bol ruzu yetirsin, ruzusunə bərəkət versin hər birimizin. Amin Allah. Xanımlar, sizlər öz fikirlərinizi yazın. Siz, yəni, hər bir zonadan izləyir, yəqin ki, məni sizlərdə necə adətdir, qız evi, oğlan evinə xonç aparır mı, nələr aparır? İnşallah bir günümüz qalıb xanımlar, bu günü, deməli bu gün ayın biridir də, səsimi bu gün yazıram. Amma ancaq axşam gəlmişdilər, yəni dünə axşam üstü. Yəni bu gün heç, toy günü heç bir sabah qalıb da ortada xanımlar. İnşallah xeyirli ilə qarşılayaq toyumuzu, xeyirli yola salaq. Allah Tala kömək olsun, yardımcımız olsun. Allah Tala hər bir valideynə kömək olsun öz balalarını yer və yer etməyə. Xanımlar, inanın, inanın sözün gəlişi deyilmiyib bu söz. Allah Tala xeyir işə zamindir. Doğrudan da deyirəm mən sizə. Yəni, oğul anaları, qız anaları çox fikir etməyin. İnanın, mən də çox fikir edirdim. Ancaq həqiqətən Allah Tala xeyir işə zamindir. Mənə bir daha sübut oldu bu. Mən aparıb otaqlarına yığacam xanımlar, sonra xonçaları qaytarmalıyam da. Sonra gəlin gələr inşallah özü öz otağına gələndən sonra mən aldıqlarımı da, onun qudam aldıqlarını da necə istəyər, dolaplarını o cür yerləşdirər. Yəni öz zövqü ilə, öz istəyi ilə necə istəyər yerləşdirər. Bu arada bir çox xanımları görürəm, yazırlar ki, yenə də mütləq gəlin ayrılmalıdır, rahat olmayacaq. Həmin xanımlara demək istəyirəm ki, mən Allah Taala inşallah şərait yaratsın, imkan yaratsın. Mən digər iki oğlumu, yəni ikinci və balaca balamı ayıracam. Ola bilər ki, elə bu evi biz ev alıb çıxarıq. Ola bilər, onlar evləndiyi zaman ayıraram, onlara ev alarıq. Yəni, biz burada qalarıq. Yəni, mən bu gəlinlə yaşayacağım. Yəni, o xanı, israr edən xanımlar bilsinlər. Mən böyük oğlumla yaşayacağım. Yəni, bu evdə də yaşasaq, başqa evdə də yaşasaq, yəni, bu gəlinim, günah gəlinim mənimlə yaşayacaq. Digər iki gəlini ayıracağım. Yəni, bu gəlinlərə görə deyil, hər bir mənim balamdır, hər birinin öz özəlliyi var, hər birinin öz yeri var. Yəni, üç balam var, yəni həyatda mənim olub olacağım olardı. Heç birini bir-birindən əsla seçmirəm. Yəni, mən övladını seçən analara
çobut da çıxsa, yəni məndə nifrət yaranır, olmaz, bu dində də bəyan edilmir. Mən heç bir övladımı heç birinin ayağına vermərəm. Sadəcə olaraq bu bizim öz ailə seçimimizdir, yəni mən böyük oğlumla yaşayacağım. Yəni o istirahat edən xanımlar yorulmasınlar, elə bu gəlin mənlə yaşayacaq. Öz fikirlərinizi yazarsınız xanımlar. Çox sağ olun, hər birinizə təşəkkür edirəm. Gözəl rəylər yazırsınız, hər birinizə cavab verə bilmirəm, ancaq hər birinizin rəylərini oxuyuram. Bəyənirəm, çatdıra bilmədiklərimi də edəcəm. Yəni buna əmin olmaq üçün, yəni bilə bilərsiniz hansı xanım sual verir, o sual verən xanımlara mütləq cavab yazıram. Yəni oxumalıyıq, bilməliyik də kim bizə pis rəy yazır, kim yaxşı rəy yazır. Yəni ümumiyyətlə bizə nə yazırlar, biz bilməliyik, bu bizim kanalımızdır. Bilməliyik ki, kanalımızda yəni insanlar nə yazırlar. Ona görə hər birimiz bütün rəyləri oxuyuruq. Hər birinizə təşəkkür edirəm. Sonsuz minnətdarlığımı bildirirəm. Allah təala hər birinizi evinə toy nişan qismət etsin. Subay övladı olan analar, mən izləyən xanımlar övladlarından görsünlər tezliklə inşallah. Övladlarını yerbə yer edən analar nəvələrindən inşallah görsünlər. Xanımlar, göstərə bildiklərimi sizlərə göstərdim. Bəzi özəl geyimləri göstərə bilmirəm. Sadəcə elə çəkə bildiyim qədər çəkdim. Mən sizlərlə sağollaşıram, hər birinizi öpürəm. Sağ olun, Allah amanında qalın. Allah əmanət olun. Xanımlar, dualarınıza ehtiyacım var. Yəni, nə qədər sevincli olsam da, sanki, yəni, çiyinlərimdə yük var. Yəni, xeyir işi bir xeyirliklə yola verə bilsək. Dualarınıza ehtiyacım var. Mənə dua edin ki, yəni mən də təkəm, tək xanımam. İnşallah ki, xeyirliklə yola verərik. Yəqin ki, toydan sonra mən sizlərlə yəni görüşərəm, video çəkib paylaşaram. Öpürəm. Allah əmanət olun.